Gəncədə danışmaq adıyla vətəndaşların telefonunu ələ keçirən şəxs saxlanılıb. Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Gəncə şəhər baş polis idarəsinin Nizami rayon polis idarəsinə bu barədə məlumat daxil olub. Rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olmuş Rasim Qasımov şəhər ərazisində saxlanılıb. Telefon aparmışam, danışmaq adından götürmüşəm, aparıb satmışam. Elə 70 manat, 80 manat belə satıram. Araşdırmalar zamanı Rasim Qasımovun 9 nəfər vətəndaşa qarşı eyni cinayət hadisəsinin törətməsi məlum olmuşdur. Hazırda Rasim Qasımov maddi sübutlarla birlikdə saxlanılaraq istinadə təhvil verilib. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintak və Təhqiqat İdarəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.